Rusiya Sülməramlı kontingentinin keçmiş komandanı General-Leytenant Rüstəm Muradov Bakıdan İrəvana yola düşüb. Bu barədə erməni mediası məlumat yayıb. Məlumata görə Rüstəm Muradov tərəflər arasında silahlı insidentlərin qarşısının alınması mexanizmini hazırlamaq üçün danışıqlar aparmalıdır. Kalibrin yaydığı məlumatda isə bildirilir ki, təyyarədə toqquşmalar nəticəsində öldürülən erməni əskərlərinin meyitləri olsa da, hazırda heç bir əsir geri qaytarılmır. Son əldə olunan məlumata görə isə General-Leytenant Rüstəm Muradovun olduğu təyyarə İrəvana iniş edib və o, bir erməni hərbiçisinin meydini təhvil verib.